Gənclər və İdman Naziri Azad Rəhimov Göyçayda Mingəçevir, Yevlax, Ağdaş, Ağsu, Bərdə, Göyçay, Kürdəmir, Tərtər, Ucar, Zərdab şəhərlərinin və rayonlardan olan vətəndaşlarla görüşüb. Görüşdə 30 nəfərə yaxın vətəndaş iştirak edib. Yeni Gənclər Evinin Olimpiya İdman komplekslərinin eyni zamanda digər idman qurğularının tikintisi və təmiri, gənclərin asudə vaxtının səmərəli təşkili məqsədilə düşərgələrin sayının artırılması, gənclərin beynəlxalq layihələrdə iştirakına dəstək göstərilməsi, eləcə də bir sıra idman qurğularının yeni avadanlıqlarla təmin edilməsi, fəxratların verilməsi, iş və digər mövzular müraciətlər sırasında olub. Müraciətlərin bir qismi yerindəcə həll edilib. Nazirliyin səlahiyyətlərinə aid olmayan müraciətlər isə aidiyyatı üzrə göndərilməsi üçün qeydə alınıb. Digər bir qismi isə baxılması üçün icraya yönəldilib.